Keçirilən ilmi praktik konfransda rayon icra hakimiyyətinin başçısı Sevindik Hətəmov Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti barədə geniş məlumat verib. Müstəqil Azərbaycan dövlətinin formalaşdırılmasından, iqtisadiyyatın dinamik inkişafının, cəmiyyətin bütün sahələrində aparılan islahatların dahi liderin xidmətləri olduğunu bildirib. Digər çıxışlarda da Azərbaycanın dövlət müstəqilliyi və təhlükəsizliyinin qorunmasına əvəzsiz xidmətləri olan Heydər Əliyevin xalqına, vətəninə sonsuz məhəbbətindən söz açılıb. Ulu Öndərin həyat və fəaliyyətini əks etdirən film nümayiş olunub. Sonda Yeni Azərbaycan Partiyası üzv qəbul olunan gənclərə biletlər təqdim edilib.